Ermənistan Müdafiə Nazirliyi Mingəçevir su elektrik stansiyasını vurmaqla hədələdi. Azərbaycan Müdafiə Nazirliyi Mətbuat Xidmətinin rəisi Polkovnik Vagif Dərgahlı bildirdi ki, Mingəçevir su anbarının yerləşdiyi ərazinin reliefi bu tiklidə aparılmış möhkəmləndirmə işləri, həmçinin hava hücumundan müdafiə qoşunlarımızın sərəncamında olan müasir HŞM vasitələri strateji obyektimizi vurmağa imkan vermir. Eyni zamanda Ermənistan tərəfi unutmamalı ki, ordumuzun silahlanmasında olan ən yeni raket sistemləri Metsamor AES-ini yüksək dəqiqliklə vurmağa imkan verir ki, bu da Ermənistan üçün böyük fəlakətə səbəb ola bilər.